mövsimlərdə Şimali Koreyada turist səfərində olubsuz və Cənubi Koreyada olubsuz. Səfərinizin məqsədi nə idi? Səfərin məqsədi birincisi maraq hissi idi. Yəni, uzun müddətdə oraya getmək istəyirdim, ən azı bir neçə ildir. Və səfər ideyası Bakıda, Amerikada bir yerdə təhsil aldığımız bir tələbə yoldaşımızla söhbət zamanı çıxmışdı. Bu müxtəlif ölkələrlə bağlı danışanda Şimali Koreya əslində turist səfərlərinin mövzusu olduğunu demişdi və həmin müddətdə mən bunu araşdırırdım. Amma hər dəfə hansısa bir beynəlxalq tədbir olurdu və s. onu ertələməli olurdum. Bu dəfə isə 16 fevralda orada deməli Kim Jong-uliyə bayramı, yəni Gül bayramı keçirilirdi və mən fikirləşdim ki, həmin tədbirdə, həmin ərəfədə iştirak etmək istəyirəm və turist kimi Şimali Koreyanı görmək istəyirəm. Eyni zamanda son zamanlar beynəlxalq mətbuatda da Şimali Koreyaya da bağlı xəbərlərin sayı artmışdı və həm də məndə xüsusilə də Cümhuriyyətin 100-cü illiyində mən hər iki ölkəni görmək istəyirdim və bilmək istəyirdim ki, bir xalq iki fərqli idarəçilikdə hansı nəticələr gəlib çıxa bilər. O, hər ikisini görmək istəyirdim. Yəni, Gül bayramında iştirak etdiniz. Necə keçirdilər? Deməli, biz 15 fevralda Pxenyana çatdıq. Həmin axşam artıq gec idi və biz axşam yeməyini yedik. Otellə tanış olduq və qaldıq. 16 fevralda səhərdən etibarən biz artıq müxtəlif tədbirlərə getdik və deməli, bütün küçələrdə, harada ki, Kim İrsənin və Kim Çin İrin şəkilləri var, portretləri var, heykəlləri var. Onların qarşısında kütləvi şəkildə insanlar gül qoyurdular, baş əyirdilər və onları ziyarət edirdilər və şəhərin mərkəzində bir yerdə, böyük bir salonda güllərdən ibarət eksponatlar təqdim olunurdu və hər dövlət qurumu öz sahəsinə uyğun şəkildə gülləri bəzəmişdi. Bizdəki gül bayramlarından fərqli olaraq orada cəmi bir güldən istifadə olunur, Kim Jong-uliyə gülü və o, deməli, Kim Jong-un doğum günü şərəfinə yaradılmış böyük güllərdir. Və daha sonra şəhərin mərkəzində partiyanın və Şimali Koreya rəhbərliyinin gənclər təşkilatları kütləvi rəqslər edirdilər, yəni minlərlə insan eyni rəqsləri edirdilər və daha çox təbliğat musiqilərinə edilən rəqslər idi və axşam saatlarında da ateş başlanmaq oldu. Maraqlıdır. Siz Şimali Koreya gedərkən viza necə əldə etdiniz? Asan oldu, çətin oldu? Ölkə giriş neçə dəqiqə çəkdi? Asandı, çətindi? Şimali Koreyada olarkən sizi izləyirdilərmi? Çünki belə bir mif var ki, orada insanları izləyirlər, gedəndə adamı tuturlar və yaxud topun ağzına qoyub atırlar və ilə xirən. Viza, indiyə qədər aldığım vizalardan ən asan oldu. Çünki Bakıdan pasportun sürətini sadəcə olaraq internet vasitəsilə göndərməkdə, mən Çində artıq qatara minməyə bir 10-15 dəqiqə qalmış, bir nəfər təmsilçi yaxınlaşdı, vizanı verdi mənə və biz Çindən Şimali Koreya sərhədinə doğru getdik. Yoxlama da kifayət qədər asan oldu. Təxminən Azərbaycan-Gürcistan sərhədində qatarda olan yoxlama kimi. Mən gələndə qatarla və çıxanda təyyarə ilə çıxmağı seçmişdim. Çünki həm qatar təcrübəsini yaşamaq istəyirdim, həm də təyyarə təcrübəsini. Qatarda heç bir bələdçi yox idi. Bizə nəzarət edəcək bələdçi. Yerli əhali ilə biz danışa bildik 8-9 saat ərzində. İzləməklə bağlı deyilənlərin çoxu yaradılmış bir müftü. Hətta biz ora gedəndə məlumat vermişdilər ki, siz nə çəkirsiniz, çəkin, foto və video. Siz sərhəddən çıxanda bunları yoxlayacaqlar və xoşlarına gəlməkləri siləcəklər. Hətta təhlükəli olanlar olsa, buna görə cəzalandırıla bilərsiniz və s. Və sözün doğrusu, mən çəkmək istədiyim bir çox şeyi çəkmədim. Çünki uzaqda haradasa bir hərbiçi var idisə, o qadra düşürdüsə, mən onu çəkmədim və ya çəkmişdimsə, sildim əvvəzindən. Amma ölkədən çıxanda təxminən 3-4 dəqiqə ərzində həm pasport yoxlaması, həm təhlükəsizlik yoxlaması tamamlandı.
bize yaxşı yol dedilər. Fotoaparatımıza bağış olmadı. Nə fotoaparat, nə kompüter, nə yaddaş qurğuları, heç bir şey yoxlamadan sadəcə olaraq dedilər ki, gedə bilərsiniz. Amma ümumilikdə bələdçisiz hərəkət etmək olmaz ölkə ərazisində və qaldığımız otel yerli əhalidən, yerli əhalinin qaldığı oteldən fərqli idi, bir adada yerləşirdi. O oteli də axşam saatlarında tərk etmək olmazdı. Əhali ilə münasibətlər qurdunuz, yəni eyni vaqonda gedirdiniz də təbii ki, yəni həm turistlər gedirdi, həm yerli əhali gedirdi. Əhali nədən danışırdı, ümumiyyətlə, əsas danışıq mövzusu nə idi, maraqları nə idi? Biz turistlər üçün ayrıca bir vaqon nəzərdə tutulmuşdu, amma o vaqonu tam olaraq doldurmaq mümkün olmadığına görə orada Şimali Koreyalılar da var idi. Onlar ünsiyyətdən meyilli deyildilər, biz özümüz onlarla ünsiyyət saxlamağa çalışırdıq. Xüsusilə də mən və bir alman dostumuz var idi o. Biz digər vaqonlara da keçdik və orada ingilis dilində, rus dilində danışa bilən kimi var idisə, biz onlarla ünsiyyət saxlamağa çalışırdıq. Daha çox onlar ölkələrinin hansı beynəlxalq təzyiqlərə məruz qalmasına, xüsusilə Amerikanın sanksiyalarından və o sanksiyaların onlara gətirdiyi mənfi nəticələrdən danışırlar. Və eyni zamanda çalışırlar ki, yollarda bizim gördüyümüz və mənfi bir hal kimi fotoaparata götürdüyümüz mənzərələri bizə müsbət təqdim eləsinlər. Məsələn, bir qadın ağır yük götürür, biz onu çəkmək istəyəndə onlar deyirlər, görürsünüz bizim qadınlar nə qədər zəhmət keçdi, nə qədər namusludurlar, amma inkişaf etmiş ölkələrdə qadınlar daha rahatdır, amma əxlaq baxımından problemləri var, zəhmət keç deyirlər və s. Və yaxud yolları biz çəkirdik, hansılar ki, asfaltlanmayıb. Onlar deyirlər, baxın, bizdə yollar köhnədir, asfaltlanmayıb. Yəni, kənd yollarının hamısı torpaq idi də? Bəli, əksər yerlərdə torpaq idi. Çox az yerlərdə asfaltlanmış yollar var idi və onlar da köhnə idi. Amma onlar yerli əhali bizlə söhbətdə çalışırlar, bizi inandırsınlar ki, baxın, nə qədər səliqəli yollarımız var. Binalarımız köhnədir, amma təmizdir, təmiz saxlanılır. Bizim tarlalarımız əziyyətlə becərilir, amma bizdə hər şey təbiidir, çimdək kimi süni deyil və yaxud da ki, kimyəvi maddələr qatılmır, hər şeyin dadı yaxşıdır və s. Yəni, ölkə haqqında çalışırlar, maksimum dərəcədə müsbət imiş olmalıdır. Təxminən sovet stereotipidir də, belə, yəni həmin stereotipdir. Bilirsin, beynəlxalq media Şimali Koreya ilə bağlı belə stereotip yaradır ki, orada diktaturadır, rejim insanları əzir, ümumi vəziyyət çox təhlükəlidir, insanlar üçün həmişə orada təhlükə mövcuddur, yəni heykəllərə təzim edirlər, baş əyirlər, yalnız ölkədə, məsələn, deyək ki, dahi rəhbərləri, muzeyini ziyarət var və ilə xıra. Nələr gördünüz, real vəziyyət necədir? Mən o təzyiqlərlə bağlı sualı iki yerə ayırmaq istəyərdim. Birincisi, yerli əhali ilə bağlı, bir də turistlərlə bağlı. Beynəlxalq mətbuatda daha çox bu təhlükələr həm də turistlərə aid edilir ki, turistlər heykəllərə təzim etməsələr onlar cəzalandırıla bilər və yaxud turistlər üçün çox böyük bir qadağalar var və s. Turistlər üçün kifayət qədər rahatdır orada səfər etmək, yaşamaq, qalmaq və s. Yerli əhali ilə bağlı da deyilənlərin müəyyən bir hissəsi həqiqətə əks etdirir ki, nəzarət var dövlət tərəfindən, onlar açıq şəkildə hükuməti tənqid edə bilməzlər və s. Amma eyni zamanda bizim təəssüratımız oldu ki, ortaq biz bir neçə xarici vətəndaş olaraq etmişdik. Onlar yəni, dediklərinə inananlar. Yəni, əgər heykəlin qarşısında təzim edirlərsə, bu qorxudan yox, öz rəhbərlərinə sevgidən inanır gəlir. Və yaxud biz bir neçə gəncdə söhbət etdik və soruşduq ki, siz partiyanın üzvüsünüzmü, Koreyanın hakim partiyasına. Onlar dedilər, yox və ona görə ki, biz istəmirik partiya üzvü olmaq. Yəni, məcburi şəkildə partiya üzvü etmək, məcburi şəkildə təzim etdirmək yoxdur. Əhali sadəcə olaraq buna inanır. Yəni, əhali inanır ki, onlar öz hakimiyyətlərinin ətrafında sıx birləşməlidirlər ki, ölkədən, kənardakı təhlükələrdən ölkələrini qorusunlar. Bəs xaric barədə, Amerika barədə, Cənubi Koreya barədə, Çin barədə nə düşünürlər? Təsəvvürləri var mı? Məlumatları haradan alırlar? Çin barədə məlumatları çoxdur və müsbətdir. Çünki ölkəyə ən çox səfər edən turistlər elə Çinlərdir. Yəni,
İl ərzində bir neçə yüz min turist Çindən ora səfər edir. Hətta bir çox yerlərdə sırf Çinlilər üçün nəzərdə tutulmuş suveni, mağazaları var və s. Cənubi Koreya ilə bağlı onların fikirlərini bir çox insanlardan soruşduq. Fərqli yaş qruplarından, fərqli cinslərdən, fərqli yerlərdən. Böyük əksəriyyəti onları qardaş xalq kimi görür və ən qısa vaxtda iki Koreyanın birləşməsini istəyirlər. Amma Amerika ilə bağlı həddindən artıq mənfi bir hal-hava var və Amerikanı bir nömrəli düşmən kimi görürlər. Ətrafda, kitabxanalarda, məktəblərdə, bir çox yerlərdə Amerika əleyhinə posterlər var. Bütün rəssamlar, fotoqraflar, hamısı demək olar ki, bir istiqamətdə işləyirlər ki, Şimali Koreyalı əl Amerikalı bir raketi, üzərində Amerika bayramlarının raketi əzir və altında Amerikalı bir vətəndaş belə deyək, əzilir, qışqırır. Yəni, buna bənzər həddindən artıq çox təbliğat plakatlar var hər yerdə. Amma cənubda şimalla bağlı eyni müsbət fikirdə deyirlər. Yəni, biz bir çox gənclə söhbət elədik cənub doğunda. Onlar deyir ki, biz şimala düyü göndərirdik ki, onlar az qalmasın. Amma onlar o düyünü ucuz qiymətə başqa ölkələrə satıb puluna raket istehsal edirlər. Onların bizə birləşməsi bizi geri çəkəcək və bizim üçün Şimali Koreyadakı insanların Çinli, Fransız, Almandan heç bir fərqi yoxdur. Medianın vəziyyəti necədir? Televiziyalar nədən danışır? Nə qədər televiziya var ölkədə göstərilir? Qəzetlər çoxdurmu? İnternet varmı? Sosial şəbəkə varmı? İnsanlar bir-birinə münsiyyət vasitəsi kimi nədən istifadə edir? Biz orada olduğumuz müddətdə qaldığımız oteldə yerli kanallardan bir kanal, bir Çin kanalı və Əl Cəzirə, xarici kanallardan, ingilisli kanallardan Əl Cəzirə yayımlanırdı. Amma eyni oteldə qalmağımıza baxmayaraq, orada 7-ci mərtəbədə qalan bələdçilərin mərtəbəsində Əl Cəzirə kanalı göstərilmirdi və bir gün bələdçilər bizə yaxınlaşıb soruşanda ki, bizim ölkəmiz haqqında xarici kanallarda nə deyilir? Mən onda başa düşdüm ki, o həmin insanların baxmayaraq ki, ölkənin ən çox təhsil alan, ən çox müxtəlif dilləri bilən, müxtəlif insanlarla ünsiyyətdə olan insanları həmin o turist bələdçiləridir. Onlar belə məlumatı ala bilmirlər xaricdən. Və gördüyümüz həftəlik bir ingilis dilli qəzet oldu. Bir də metroda və küçələrdə yapışdırılmış dövlət qəzeti. Daha çox rəsmi xronika idi və ingilis dilli qəzetlərin biz orada olduğumuz müddətdə iki nüsxəsini gördük və kitabxanada başqa nüsxələrinə də baxdıq. Daha çox ölkə liderinin nə qədər müdrik olması haqqında danışırlar. Ölkə rəhbərliyinin müdrik siyasətinin gətirdiyi müsbət nəticələr haqqında danışırlar. Rəsmi xronika haqqında yazılırdı və bir neçə Amerikanı çox kəskin şəkildə tənqid edən və Amerikanın biabırçı şəkildə belə deyək, uduzduğunu göstərən həm beynəlxalq münasibətlərdə, həm tutaq ki, olimpiyadanın açılışında bununla bağlı tənqidi materiallar var idi. Ölkə əhalisi bir-birindən daha çox mobil rabitə vasitəsilə əlaqə saxlayıb. Deməli, bu mobil telefonlar yalnız Şimali Koreya ərazisində istifadə olunur, xaricə zəng etmək mümkün olmur. Və bizə dedilər ki, onların həmin o mobil rabitə operatorunun özünün bir intraneti var. Daxili sosial şəbəkə vasitəsilə də insanlar bir-birində ünsiyyət qura bilər. Yəni, beynəlxalq sosial şəbəkələrə çıxış yoxdur. İnternetdə yəni, yalnız bir neçə dövlət qurumunda bir neçə şəxs çıxa bilir, dedilər. Və bizə demişlər ki, qaldığınız oteldə internet var, əgər lazım olsa istifadə edə bilərsiniz, amma ödəniş həddindən artıq yüksəkdir. Və bu, sadəcə otelin özünün kompüterindən e-mail göndərmək üçündür. Və heç kim istifadə eləmədi biz orada olduğumuz müddətdə. Yerli neçə televiziya kanalı müşahidə elədiniz? Biz birini gördük. Yalnız biri? Birini, o efir dayanandan sonra otelin özünün hazırladığı təbliğat videosu var idi. Bir neçə saatdə o davam edirdi. Filmlər göstərirdilər, hansı filmlər əsasən göstərirdilər? Yerli kanalda müxtəlif teatrlar, səhnəciklər olurdu, bir neçə dəfə gördük. Biz yalnız axşamlar baxa bilirdik yerli kanallara, çünki gün ərzində maksimum dərəcədə daha çox yerlərə getmək istəyirdik. Axşamlar proqramlara baxanda deməli xəbərlər olurdu, bir neçə
gülməli səhnəciklər biz müşahidə elədik. Bir də müxtəlif obyektlərin açılışlarından olan təntənəli mərasimlərin lent yazıları var idi və Gül Bayramı günü, demək olar ki, günün böyük bir hissəsini səhər biz baxdıq, axşam da həmin proqram davam edirdi. Ölkənin ziyalılarından ibarət, hərbçilərindən ibarət, gənclərindən ibarət böyük bir dəyərli masa təşkil etmişlər və böyük bir auditoriya var idi. Onlar biz tərcüməsini başa düşmədik, amma ortada verilən kadrlardan başa düşmək olurdu ki, liderlərinin, əvvəlki üç nəsil liderlərinin bütün müsbət keyfiyyətləri haqqında danışırlar və hətta bəzən danışa-danışa ağlayanlar da var idi və s. Sovet dövründə Levitan necə danışırdı, onların televiziyasında da baxır, məsələn, belə yüksək tonlu şəkildə diktor ifadə edir və ilə xır. Turistlər üçün Şimali Koreyada hansı obyektlər açıq idi, hansı obyektlər bağlı idi? Siz, məsələn, hansı obyektlərdə olduğunuz əsasən? Biz getməmişdən əvvəl proqramı təxminən özümüz müəyyənləşdirə bilirdik. Yəni, turistlərin gedə biləcəyi bir çox yerlər var. Onlardan gün sayına görə və saatların uyğunluğuna görə seçə bilərdik. Yəni, biz daha çox seçdik 16 fevralda Gül Bayramı ilə bağlı əlaqədar yerləri. Bir neçə muzeyə getdik. Biz, deməli, Koreya Müharibə Muzeyinə, Beynəlxalq Dostluq Mərkəzi, haradakı kim ailəsindən göndərilmiş bütün hədiyələr orada saxlanılır. Azərbaycandan da var idi? Azərbaycandan iki hədiyə var idi. Əslində, deməli, əsas binada ortada bir zal var və orada xəritə qoyulub ki, hansı ölkələrdən hədiyələr göndərilib. Və mən baxdım, orada Azərbaycanın xəritəsinin üzərində şıx yanar, deməli, Azərbaycandan hədiyə var. Ətrafdakı digər ölkələrdən olanlara dedim ki, mənə maraqlıdır, baxmaq istəyirəm. Biz bütün həmin o mərkəzi gəzdik, orada qarşıma çıxmadı və mən deyəndə ki, bəs bizim hədiyəmiz haradadır. Dedilər, sizin hədiyəniz ikinci dərəcəli binadadır və ora çox uzaqda getməyimiz. Mən etiraz elədim ki, mən o hədiyələri görmək istəyirəm, xüsusilə də bilmək istəyirəm kimlər göndərib. Sonra zəng elədilər, açdılar və biz uzun bir yolu piyada getdik. Həmin binalaşdıq, bir 10 dənə otaq keçəndən sonra müxtəlif ölkələri. Deməli, Azərbaycandan bir Rusiyada və yaxud Rusiyasıyla, deməli, Qabarit MMC-nin rəhbəri, nəft taxtası və zərlər göndərmişdi. Bir də Azərbaycanın Çindəki səfiri 2010-cu ildə Bakının yağlı boyasını göndərmişdi. Amma Azərbaycandan başqa orada CNN-in hədiyəsi var idi, Associated Press-in hədiyəsi var idi, Türk Hava Yolları və s. Yəni, bir çox ölkə rəhbərləri... Yəni, möhtəşəm muzeydir. Çox möhtəşəm muzeydir. Deməli, orada nələr var? Bir otaqda, sadəcə böyük bir zalda Stalinin hədiyələdiyi 3 zim və ziz avtomobilləri var idi. Hansı ki, 8 cm-lik güllə kesilməz pəncərəsi var və s. Başqa bir otaqda Putinin hədiyə etdiyi silah var. Başqa bir otaqda tutaq ki, Bəşər Əsədin göndərdiyi hansısa bir hədiyədir. Ayı dəriləri, ağ ayı, sonra boz ayı və s. müxtəlif cür. Yəni, sadəcə bir binada, sadəcə Çin rəhbərliyi tərəfindən göndərilmiş hədiyələrin yığıldığı 10 otaq var idi. Sonra müxtəlif Afrika ölkələrindən göndərilmiş heyvan, fil dişindən hazırlanmış materiallar, fənnallar və s. var idi. Əhalinin sosial durumu necədir? Mağazalarda olduğunuzmu, ərzaqa çıxış, ərzaq bolluğu varmı? Əhali aldığı əmək haqqından öz ərzaq təminatını, sosial təminatını təmin edə bilirmi? Əhalini mən iki qrupa bölmək istəyirdim. Bir Pxenyanda paytaxtda yaşayanlar və bir də regionlarda yaşayanlar. Regionlarda yaşayanların həm geyimindən, həm həyat tərzindən hiss olunurdu ki, onlar o qədər də yaxşı yaşamırlar. Onlar paytaxtda bir çox halda ya velosipedlə yüklərini yükləyirlər və gətirirlər və yaxud da ki, piyada yol gedirlər və hansı nəqliyyat vasitəsi yolda dayansa onları götürürlər. Dəfələrlə bizim avtobus əl eləyiblər, sadəcə olaraq sürücülər saxlanmırlar ki, burada turistlər var, biz apara bilməliyik. Amma Pxenyanın özündə insanlar, deyərdim ki, normal yaşayırlar və müəllim maaşlarını biz soruşduq, təxminən 70-80 dollar arası dedilər və dövlət müxtəlif təbəqədən olan insanlara qida talonları verir və onlar ən azından minimum şəkildə qidalanması üçün şərait yaradılır. Bir də Pxenyanda və ətrafındakı bir çox turistik yerlərdə hiss olunur ki, artıq turizm ölkəyə xeyli əlavə gəlir gətirir və yerini iş yerləri açılır.
bir çox insanlar suvenir mağazaları açıblar, orada işləyirlər və həmin suvenir mağazalarında işləyənlər, sonra turizm sektorunda çalışan bələdçilər və s. rəsmi maaş əgər yüksək olmasa da, turistlərin onlara bəxşiş kimi verdikləri əlavə gəlirlərlə hiss olunurdu ki, onların yaşantısı daha yüksək standartlara cavab verir. Maraqlı bir sual. Ölkədə heykəllər çox idi. Heykəllərin spektri necə idi? Demək olar ki, hər şəhərin, kəndin, qəsəbənin girişində kiçik də olsa heykəllər var idi. Həmin heykəllərin qarşısına sürətlə keçmək olmazdı avtomobillərdə. Deməli, sürət həddi bəzi yerlərdə 20 km saat, bəzi yerlərdə də paytaxtda məsələn 30 km saat qoyulmuşdu. Avtomobil təxminən 80 km saat sürətlə gedir, heykələ yaxınlaşanda sürəti salıb 30 km saata bir xeyli məsafəni həmin aşağı sürətlə gedir və sonra gedir. Bütün heykəllərdə belədir? Bəli, bəli. Yəni orada deməli Kim Ir-senin və Kim Chen Birin heykəlləri var və bütün heykəllərdə belədir. Hansısa muzeydə heykəl varsa girişdə, dərhal orada Şimali Koreyalılar təxminən 90 dərəcə əyilirdilər. Və biz getmək istədiyimiz əsas bir heykəl kompleksi var idi Pxenyanda, bürüncdən hazırlanmış böyük heykəllərdir. Dəfələrlə biz ora getmək istədiyimizi bildirsək də, hər dəfə hiss edirdik ki, müəyyən bəhanələrlə bizi başqa yerə aparırlar. Və sonda mən soruşdum ki, bizi niyə aparmırsınız, yanından keçirik və biz baxmaq istəyirik yaxından. Onlar dedilər ki, bizim bir şərtimiz var, sadəcə olaraq biz bilmirik onu, siz qəbul edəcəksiniz, yoxsa yox. Biz şərti soruşduq, dedilər, siz mütləq oraya gül alıb aparmalısınız. Biz də razılaşdıq ki, böyük məmuniyyətlə gül qoyaraq, amma biz onu yaxından görmək istəyirik. Yəni, belə tələbləri var ki, xarici vətəndaş gəlirsə mütləq gül qoymalıdır, yerli vətəndaşlar təzim etməlidir. Televiziyalarda onu çəkir. Bəli, televiziyalarda onu çəkir. Sonra bizi onların şəhidlər xeybanı adlanan bir yerə apardılar. Deməli, orada əsas məzar, yəni şəhidlər xeybanı deyəndə mən birinci düşündüm ki, Koreya müharibəsi dövründə şəhid olmuş insanların məzarlardır. Amma sonra tarixlərə baxanda gördüm ki, tamamilə fərqli-fərqli tarixlərdir. 60-cı ildə vəfat etmiş şəxslər var, 70, 80, 90 və soruşanda dedilər ki, bunlar partiya fəallarıdır. Onlar öz həyatlarına, ölkələrinin inkişafına həsr etdiklərinə görə şəhid sayırıq biz onları. Orada əsas figur Kim Ir-senin həyat yoldaşının məzarı idi. Və o məzara qarşı arxasını çevirmək olmazdı. Çünki mən fotoaparatla şəhərin ümumi görüntüsünü çəkmək istəyirdim və yaxınlaşıb dedilər ki, siz şəhərin görüntüsünü çəkəndə arxanız məzara doğru olur, olmaz. Yəni, mümkünsə düşün, biraz aşağıdan çəkin. Yəni, heykəllərə belə bir münasibət var idi. Siz Cənubi Koreyada doğdunuz, evet. Şimali Koreyada doğdunuz, sonra İranda oldunuz, evet. Və Azərbaycanda oldunuz. Həm də Sovet rejimini görürsünüz. Evet. Yəni, belə deyək də, Şimali Koreya, Cənubi Koreya eyni xalqdır. Evet. İranda yaşayan Azərbaycanlılar, Şimali Azərbaycan Respublikasında yaşayan Azərbaycanlılar eyni xalqdır. Və rejimlər, fərqli rejimlər. Bu rejimlər arasında fərqli və oxşar cəhətlər nədir? Yəni, azad cəmiyyət, totalitar cəmiyyət, diktatura və eləqdir. Əslində, mən müsahibənin əvvəlində də qeyd edərdim ki, mən eyni xalqın iki fərqli qrupunun iki fərqli idarəçilikdə hansı istiqamətə gedə biləcəyini görmək istəyirdim. Şimali Koreyada olanda mən özümü Sovetlər İttifaqının 70-80-ci illərində hiss edirdim. Baxmayaraq ki, mən 82-ci ildə böyüdüm, amma yenə də uşaq dövründə müəyyən xatirələr qalıb və bilirəm ki, təxmini hansı APAB var idi. Mən oradan dərhal sonra Cənubi Koreyaya səfər elədim və hava limanında ilk təəssüratım bu olmuşdu ki, Cənubi Koreya təxminən 2038-ci ildədir. Arada 40-50 illik bir inkişaf fərqi var. İnsanların davranışında, qayda qanununda, inkişaf səviyyəsində, texnologiyada və s. Eyni zamanda bu İki ölkə arasındakı kontrast, həm idarəçilikdə, həm də əhalinin özünün artıq dəyişməsində onu göstərir ki, bizdə ən çox səsləndirilən fikirlər ki, korrupsiya bizim qanımızdadır, biz heç vaxt düzələ bilməliyik, biz heç vaxt azad yaşaya bilməliyik. Bunların hamısı bizə təbliğ olunmuş bir mifdir. Sistem idarəçilik düzgün qurulanda bir xalq Cənubi Koreya kimi inkişaf edə bilər, sistem
idarəçilik baskısı olanda, totalitar olanda Cənubi Koreyada, Şimali Koreyada kimi heykelləri təzim edə bilər və dünyada xəbərsiz qala bilər. Və əslində bu ildə həm Azərbaycanda prezident seçkiləri idi, həm Cümhuriyyətin 100 illiyidir və biz həm də bu barədə düşünməliyik ki, biz hansı istiqamətə getmək istəyirik, Şimali Koreya olmaq istəyirik, yoxsa Cənubi Koreya olmaq istəyirik. Çox sağ olun, gəldiyinizə görə təşəkkür edirəm. Siz də sağ olun.